Hindistan'da 27 yaşlı Surat, həyat yoldaşı Utra'nın yatağına kobra ilanı atarak öldürüb. Big Az'ın Lentaru'ya istinaden verdiği habere göre bu barədə yerli Malayla Manorma gazeti yazır. Polisin bildirdiğine esasen bu artık erinin ikinci cəhdidir. Belə ki Suraz daha önce de kadının yatağına ilan atıb. Lakin həmin vaxt təxminən 2 ay xəstəxanada müalicə alan kadın sağ qalaraq ata evinə köçüb. Mayın 7-sində yoldaşının evinde kalan er Utra yuxuda olarken yatağına kobra atıb. Bu dəfə onu xilas etmək mümkün olmayıb. Bir neçə gün sonra Surat Utra'nın sərvətini ələ keçirmək istədikdə kızın valideynləri ondan şübhələnib. İstintak zamanı Surat'ın ilan sahibləri ilə telefon danışıqları ortaya çıxıb və onun internetdə ilanlar barədə videoları izlədiyi məlum olub. Qeyd olunub ki, Utra varlı bir ailədə doğulub. Onun özel bank işçisi, ərinin isə pula ehtiyacı olub. Polisin bildirdiyinə görə nikah zamanı kızın ailəsi Suraca 100'e yaxın qızıl sikke, yeni avtomobil və yarım milyon rupi hədiyyə edib. Ər boşandığı surətdə cehizi geri qaytarmalı olduğundan qorxduğu üçün arvadını öldürmək qərarına gəlib. Suraz və ona ilan satan Süreş həbs olunublar. Faktla bağlı istintak aparılır.